Son vaxtlar Ermənistanın rəsmi və qeyri-rəsmi nümayəndələri Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən atəşkəsin pozulması, meşə yanğınlarının törədilməsi, malqara oğurluğu, kənd sakinlərinə qarşı müxtəlif təzyiqlərin edilməsi və digər mövzularda əsassız iddialara söykənən bəyanatlar yayırlar. Az-Avropa Birliği Komma Müdafiə Nazirliyindən verilən məlumata görə, bugün Ermənistan kütləvi informasiya vasitələrində Azərbaycan ordusu tərəfindən snayper tüfəngindən açılmış atəş nəticəsində erməni hərbi qulluqçunun həlak olması barədə yayılan məlumat da yalandı. Təxribat xarakteri daşıyır. Bugün məlumatda göstərilən istiqamətdə Azərbaycan ordusunun bölmələri tərəfindən heç bir atəş açılmayıb, bildiririk ki, Ermənistan ordusunda baş verən cinayətlər və qanlı insidentlər orada hökm sürən özbaşınalıq və nizamnamədən kənar münasibətlərin nəticəsidir və bu hadisələrin Azərbaycan ordusu ilə heç bir əlaqəsi yoxdur, Müdafiə Nazirliyindən bildirilib.